Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Hər bir şəxsin şəxsiyyətə çevrilməsi özünü ifadə azadlığından keçir. Fərdlərin özünü ifadə azadlığı məhdudlaşdıqca cəmiyyətdə köləliyə meyilli ehtimalı daha da çoxalır. Cəmiyyətdə özünü ifadə azadlığı inkişaf etdikcə demokratik dəyərlər möhkəmlənir, insan hüquq və azadlıqlarının əsasları daha da yaxşı qorunur. Biz bu günləri qarşıdakı dəqiqələrdə Kanal 13 internet televiziyasının efirində Cavid Cabbarlının təqdimatında yayımlanan sizin tribuna verilişində məhz bu mövzunu, Azərbaycanda özünü ifadə etmə azadlığı və media mövzunu müzakirə edəcəyik. Bunun üçün studiyamıza hörmətli və dəyərli qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Şərq qəzetinin baş redaktoru, hörmətli Akif Aşırlı, xoş gəlmişsiniz və salamlayıram sizi. Məndən solda əyləşən isə Azadlıq qəzetinin redaktoru, hüquq müdafiətçisi Rövşən Hacıyev. Sizə salamlayıram, xoş gəlmişsiniz. Sağ olun. Akif bəy, mən ilk sualı sizə ünvanlamaq istəyirəm. Azərbaycanda özünü ifadə nə qədər qorunur və bu azadlığa nə qədər önəm verilir? Əgər yəni media mühitini nəzərdə tutaraq bu sualı verirsə, təbii ki, Azərbaycanda kifayət qədər özünü ifadə imkanları var. Bu özünü ifadə imkanları həm çap mətbuatında var, yaşayır, həm elektron kütləvi informasiya vasitələrində və bu son dönəmdə bizim üçün də əhəmiyyətli sorundan ibarətdir ki, hər kəsin internetdən istifadə eləmək imkanları var. Buna heç bir məhdudiyyət qoyulmur. Sosial şəbəkələrdə insanlar çox sərbəst şəkildə öz fikirlərini ifadə edirlər. 350-400-ə yaxın sayt ölkədə fəaliyyət göstərir. Bu saytların böyük əksəriyyəti müxtəlif ideoloji yöndə fəaliyyət istiqamətini qurur və informasiya siyasətini həyata keçirir. Hesab edirəm ki, özünü ifadə azadlığı və informasiyanın əldə eləməsi, yayılmasından bağlı müəyyən mənada biz qanunlara söykənən, təbii ki, heç bir azad cəmiyyətdə informasiyanın əldə eləməsi, ötürülməsi və yaxud da şəxsizin dediyiniz kimi şəxsiyyətin öz fikrini cəmiyyətə çatdırılması məsələsində müəyyən bir hüquqi prosedurlar da var, qanunverici yaxudlar da var. Bu qanunla müəyyən mənada qadağan olunmuş məlumatlar da var, qadağan olunmuş sahələr, belə deyək ki, o informasiya yayımında müəyyən məhdudiyyətlər tətbiq olunan sahələr var. Bu da çox normal qəbul eləmək lazımdır, çünki dünyanın inkişaf eləmiş dövlətlərində də bu var, Azərbaycanda da bu yaşayır, yəni bu tətbiq olunur. Rəşən bəy, eyni sualı sizə ünvan verir. Azərbaycanda özünün ifadə azadlığı nə qədər qorunur və həm də nəzərə alaq ki, sizin redaktoru olduğunuz Azadlıq qəzeti artıq fəaliyyətini dayandırır. Bu, özünün ifadə azadlığına məhdudlaşdırılması idi, yoxsa başqa problemlər var idi? Şübhəsiz başqa problem kimi təqdim olunur. Bu yaxınlarda Ələsənov da prezident köməkçisi çıxışında demişdi ki, azadlığın özünün problemi var, yəni ifadə azadlığına. Yəni, hakimiyyətin təzdiqlərinə heç bir dəxil yoxdur. Əslində, məsələ belə deyil. Birbaşa ifadə azadlığına bağlı məsələdir. Konkret sizə bir misal çəkim. Dünən bir yaz yerində idi. Orada yaxınlaşdılar. Dedilər ki, bəs qohumları, yaxın cavan uşaqları icra hakimiyyətinə çağırıblar. İndi son vaxtlar dəbdədir. Facebook statuslarına görə. Yəni, birbaşa ifadə azadlığına bağlı məsələdir. Bu günləri geniş yayılıb müxtəlif o aksiyalarda fəal olan gəncləri məhz ifadə azadlığına görə, öz fikrini sərbəst şəkildə bildirdiyinə, müxalif mövqeyinə görə müxtəlif üsullarla təzyiq edirlər. Dediyim kimi, ya polis idarələrinə çağırırlar, ya icra hakimiyyətləri artıq bu işlərə qoşulub ciddi şəkildə. Yəni, ölkədə ifadə azadlığında çox ciddi problem var və o problemlərdən biri də siz dediyiniz kimi bizim qəzetə olan baskıdır, Azadlıq qəzetinin qapadılmasıdır. Yəni, ifadə azadlığından bugün Azərbaycanda danışmaq çox çətin məsələdir. Yəni, Azərbaycan baxmayaraq ki, müstəqillik qazanından sonra müxtəlif beynəlxalq təşkilatlara üzv olub, müxtəlif konvensiyaları imzalayıb ifadə azadlığının qorunması ilə bağlı, amma çox təəssüf ki, bu azadlıq qorunmur. Akif bəy, necə düşünürsünüz?
Rəşad müəllim iddia edir ki, Azadlıq qəzeti məhz özünün istifadə azadlığının məhdudlaşdırılması istiqamətinə bağlanıb. Bu fikirlə münasibətdir. Ümumiyyətlə Azərbaycanda heç bir mətbuat orqanının kütləvi informasiya vasitəsinin bağlanmasının, yəni heç bir həmkar onun tərəfdarı ola bilməz və ümumiyyətlə mən də çox təəssüf keçirirəm ki, Azadlıq qəzeti öz fəaliyyətini dayandırıb. Ancaq məsələ bundan ibarətdir ki, elə Azadlıq qəzeti də Şərq qəzeti Azərbaycan nəşriyyatında yerləşir və biz vəziyyəti daha yaxşı bilirik ki, yəni tutaq ki, orada çap olunan qəzetlərin hər birinə Azadlığa bu gün qoyulan o məhdudiyyətlər var, yəni ki, onun çapından bağlı. Tutaq ki, biz Şərq qəzetinin neçə dəfələrlə belə deyək, bizim də borçlarımız yaranmışdı və bu borçlarla bağlı bizi heç ümumiyyətlə nəşriyyata buraxmırdılar işçilərimizi. Ki, yəni bu vəsait ödənilməlidir. Bu yaranmış bu borçlar ödənilməlidir. İndi Azadlıq qəzetini mən bilən müxtəlif yayın firmalarından əldə edə biləcəyi müəyyən vəsaitlər var. O vəsaitləri ala bilmir. Bu vəsaitləri alıb ödəsə, yəni Azərbaycan nəşriyyatında mən belə düşünürəm ki, heç bir problem olmaz. Yəni ki, onun çapınla bağlı. Yəni bu problemi biz də yaşamışıq. Başqa qəzetlər də yaşayıblar. O ki, qaldı, yəni ki, bu özünü ifadə fikir azadlığına bağlı, müəyyən o sosial şəbəkələrdə fəaliyyətlə bağlı. Mən birinci dəfə də Rövşən müəllimlə belə şey işləyirəm ki, hansısa bir kimsə öz statusuna görə hüquq mühafizə orqanlarına çağırıb. Çox sərbəst şəkildə hər kəs bu sosial şəbəkələrdə, Instagramlarda, Facebookda müəyyən blok yerləri öz səhifələrində müxtəlif yönlü informasiyalar verilir və heç bir təhdid, təzyiq yoxdur. Mən onu görməmişəm və eşitməmişəm də. İndi bilirsiniz, bir məsələ də var da. Məsələn, biz Azərbaycanda kütləvi informasiya vasitələri müəyyən bir qanunvericilik bazasında fəaliyyət göstərir. Bu kütləvi informasiya vasitələri haqqında qanundur. İnformasiya əldə olunması, yayılmasından bağlı, ötürülməsindən bağlı qanundur. Dövlət sirlərinin mühafizəsindən bağlı qanunda informasiyanın yayılmasında müəyyən məhdudiyyətlər var. Və bütün bunların fövqündə Avropa Konvensiyası var ki, 10-cu maddəsi, Avropa Konvensiyasının 10-cu maddəsində söz və fikir azadlığı özünə ehtiva edib və siz əgər baxsanız, yəni biz əgər ən yüksək belə deyək, hüquqi bir sistem olaraq oranı götürsək, yəni qanunvericilik bazasını götürsək, orada da müəyyən məhdudiyyətlər var. Dini, irqi, ayrı seçkiliyə çağırış olmaz. İnsanları müharibəyə çağırmaq olmaz. Zor təbliğ olunmaz. Siz deyirsiniz ki, özünü ifadə etmək hələ hər şey deməkdir. Yəni, bunun da sərhədləri var və o sərhədlər də təbii ki, yenə dediyim ki, Azərbaycanın yerli qanunvericiliyində və ən yüksəkdə Avropa qanunvericiliyində bunlar öz əksini tapıb. Sadəcə yenə deyirəm ki, Azərbaycanda bugün çox sərbəst şəkildə Facebook istifadəçiləri öz fikirlərini ifadə edirlər. Saytlarımız kifayət qədərdir. İndi çap mətbuatı, indi mən də çap mətbuatının da, Rövşən müəllim də mən də çap mətbuatının təmsilçiləri. Çap mətbuatı həddən artıq ağır bir indiki dönəmdə. Yəni bu qəzet nəşr etmək çox ağır bir məsələdir. Yəni problem. Bu da daha çox texniki tərəflərin hesabı. Texniki tərəfləri, maliyyə imkanlar, bilirsiniz, çox bahalı. Yəni bir media belə deyək. Kivə dəstək fondu pul ayırır bu barədə. Bu Kivə dövlət dəstəyi fondu ayırır, bəli, bizə o vəsaitlər ayrılır və o vəsaitlər olmasa təbii ki, qəzetlərin yaşama imkanları mən sizə deyirəm. Azərbaycanda çox az sayda bir qəzet qala bilər. Bu sizcə bu ayrılma özü də özün ifadə azadlığını məhdudlaşdırmır mı? Bilirsiniz, bu yaranmış bir vəziyyətdir. Ümumi dünyada baş verən, Azərbaycanda baş verən proseslərlə sırf bağlı bir məsələlərdir, maliyyə məsələlərdir. Biz iki dəfə devalvasiya manatımız uğradı. Bilirsiniz, bu çam mətbuat belə kənardan kağız alınır. Bu kağızı biz əvvəlcə alırdıq, deyək ki, 750 manata, indi alırıq 1500 manata gəlir. Yəni bunun özü, bu qiymət artımları istər-istəməz biz, yəni qəzet çapına təsir eləyib və bu da yəni kompensasiyasız mümkün deyil. Bir şərtinə, bir məsələ var ki, yəni Azərbaycanda bir reklam bazarı yoxdur, o dərəcədə formalaşmayıbdır və çap mətbuatının yaşam imkanları məhduddur. O baxımdan kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun o vəsaitlərinin, o qəzetlərin yaşamaq üçün çox böyük əhəmiyyəti var. Rəşad bəy, Akim müəllim dolayısıyla etiraf edir ki, Azərbaycanda reklam bazarı monopoliyadadır və reklam bazarı yoxdur. Mən monopoliyadadır demədim. Xahiş edirəm mənim fikrimi tərif edin. Mən sadəcə dedim ki, Azərbaycanda reklam bazarı kifayət qədər formalaşmayıbdır. Aydındır. Təbii, Azərbaycanda reklam bazarı tam monopoliyadadır və qəzetlər demək olar ki, bundan faydalana bilmirlər, yararlana bilmirlər. Əsasən, özünüz də görürsünüz ki, bu reklamlar telekanallara axır. Telekanallar da bütünlüklə hakimiyyətin nəzarətindədir. Eyni zamanda
hakimiyyətin nəzarətində olan qəzetlərə də müəyyən miqdarda, amma çox az cüzi məbləğdə vəsaitlər ayrılır ki, bu da qəzetlərin o Akif bəy dediyi kimi imkanlarını qarşılamır. Yəni Azərlıq qəzetinə hər hansı bir kompensasiya verilir mi TÜV tərəfindən? Yox, biz vaxtilə verilirdi və mən bunu dəfələrlə demişəm, mən o kompensasiya deyil, o grantdır. Və o grantın mən əleyhinə olmuşam ki, dövlətdən hər hansı qəzetə grant verilməsi yol verilməzdir. Bu birbaşa ifadə azadlığının məhdudlaşdırılmasıdır. Çünki sən əgər dövlətdən bu grantı... Siz sonra özünüz onu almadınız? Yox, biz almadıq, yox. Bizdən imtina elədilər. Çünki biz... Grant üzrsəm, hansı bir layihə əsasında verilər? Hə, təbii. Bütün qəzetlər... Hə, təbii, qəzetlər hamısı layihə verirdi. O layihə əsasında qəzetlərə grant verilirdi. Sadəcə bizdə o grantı alsaq da, biz yenə hakimiyyətlə bağlı, hakimiyyətin səhv addımları ilə bağlı, müxtəlif məmurların, istər hakim ailənin biznes strukturları ilə bağlı məlumatlar verirdik. Ona görə biz o deyək ki, onlar maraqlı olmadılar ki, əgər biz dövlətdən bunlara grant veririksə, bunlar yenə bizim əleyhimizdə yazırlarsa, bunu verməyə mənası yoxdur və eləcə dayandırdılar və yenə əvvəlki fikrimə qayıdıram ki, mən əvvəldən onun redaksiyada əleyhinə olmuşam ki, dövlətdən hər hansı vəsait yaxud da jurnalistlərə ev verirlər, hər hansı ev almaq olmaz. Çünki bu birbaşa sənin sözünün qarşısına atılan sipərdir. Onunla sənin danışmaq hüququnu əlindən alırlar, sənin ifadə azadlığını əlindən alırlar ki, sən artıq o pulu alırsansa dövlətdən, deməli, hansısa sifarişlərdə yerinə yetirməlisən. Sizə sifariş olur mu? Hətta sifariş yerinə yetirin, üzrün istəyirəm Akif bəy. Hətta sifariş yerinə yetirməsən belə yumşaq yazmağa, ümumiyyətlə, ya da yazmamağa məhkumsan. Sizdə belə olur ki, sizə konkret sifariş yerinə... Mən Rövşə müəllim deydim, Rövşə müəllimin fikirlərinə çox diqqətlə qulaq asdım. Rövşə müəllim birinci fikri ondan ibarət oldu ki, mən istəmirəm ki, istəməzdim ki, dövlətdən qrant alsınlar. Yaxşı dedi, qrant dedi layihə. Bəzən bu kim definin aydığı vəsaitləri elə hesab edirlər ki, bu qəzetləri elə belə verilir. Elə belə verilmir. Biz 22-23 nömrə çıxırıq sayı ərzində 22 səhifə yazı veririk. Araşdırma yazılar olur. Müxtəlif istiqamətlər üzrə. Dağlıq Qarabağ, gender... Hökumətən siyasətini tənqid edə bilir misiniz? Təbii ki, o yazıların içərisində tənqidi materiallar. İndi qəzetləri bu son dönəmlərdə oxumurlar. Oxuyub bir, yəni bir... Belə deyək də, ümumi bir rəy də vermək olar. Təbii orada müəyyən nüanslar var, tənqid olunur, müəyyən deyək ki, boşluqlar varsa, o boşluqlar deyilir. Bu sadəcə dövlətin mətbuata verdiyi grantlardır. Onu çox yaxşı dedi. Bunu əvəzsiz bizə verilmir. Təbii ki, bu da dövlətin dəstəyinlə, hər hansı layihəni həyata keçirmək üçün verilir və dövlətin özünün informasiya siyasəti var. Yəni, hər bir ölkənin özünün bir informasiya siyasəti var, dövləti və o dövlətin məqbul bildirdiyi prioritet sahələr var. Deyək ki, vətəndaş cəmiyyəti quruculuğu sahəsində müəyyən problemlər varsa, bu problemlər üçün kütləvi informasiya vasitələrinin marifçilik missiyasını həyata keçirməyi stimullaşdırır maddi cəhətdən hökumət. Çünki bunu normal qəbul etmək lazımdır. Rövşən müəllim deyir ki, mən hökumətin aydığı bu qrantların, dövlətin aydığı bu qrantların əleyhinəyəm. Ancaq indi mən bir başqa şey də deyim ki, yaxşı, belə deyək ki, ayrı-ayrı saytlara, ayrı-ayrı qəzetlərə, ayrı-ayrı xarici ölkələrin Azərbaycandakı səfirləri qrant ayırırsa, beynəlxalq fondlar qrant ayırırsa, bəs onu necə qəbul eləyək? Yəni, onu necə qəbul eləyək? Mən bir mənalı məsəl üçün Azərbaycan dövlətinin ayırdığı qrantı, o, məsəl üçün, xarici ölkələrin ayrı-ayrı fondlarının aydığı qrantlardan daha yüksək hesab edirəm. Və hesab edirəm ki, bir vətəndaşam, Azərbaycan vətəndaşıyıq, Rövşən müəllim də məndə, bu vətəndaş kimi bizim də bir missiyamız var. Bu dövlət quruculuğu prosesində, marifçilik missiyasının həyata keçirilməsində, dövlətimizin möhkəmlənməsində və digər dövlətdə müəyyən o problemlər varsa, bu problemlər də deyilməlidir və belə deyək ki, ünvanına çatdırılmalıdır. Mən bunu bu cürə qəbul edirəm. Təşəkkür edirəm. Siz bu misiyanı istəyirəmirsiniz mi? Təbii, mən o Akif bəy nəzərdə tutduğu, əgər hər hansı xaricdən alınan yardım dövlətin və dövlətçiliyin əleyhinədirsə, mən də tamamilə onun əleyhinəm ki, elə bir yardım ölkəyə gələ bilməz və alına bilməz, eyni zamanda qəzetlər və yaxud başqa qurumlar. Hökumətin ayrı başqa qurumlar. Dövlətçiliyin yox, dövlətçilikdə burada ifadə azadlığını. İfadə azadlığından vergisindən formalaşan aydın o maliyyəni. İfadə azadlığından söhbət gedir orada ki, dövlətin ayırdığı, məsələn, bizim
Konkret mən özümüzdən misal çəkim, siz də bəlkə də başqa cürdür. Məsələn, Azadlıq qəzeti həmin o deyək ki, dövlətdən qrant aldığı müddətdə deyək ki, Kibdefin əleyhinə bir kəlmə də tənqidi material vermədi. Mənim öz çalışdığım qəzet. Verə bilmədi. Təbii, şərt qoyulmuşdur. Şərt qoyulmamışdır. Yəni sən əgər burdan pul alırsansa, heç kəs şərt qoyur. Pul alırsansa, deməli sən onu tənqid edə bilməzsən. Mənim özümün Kibdefi ilə bağlı araşdırma yazımı oldu. Mən onu yazını öz qəzetimdə verə bilmədim. Çünki qəzetim Kibdefi'dən qrant alırdı. Almaniyanın müəyyən fondları var. Almaniya dövlətinin müəyyən fondları var və bu fondlar Naaman fondu deyək ki, məsələn bunlar müəyyən qrantlar ayrı da kütləvi informasiya vasitələrinə, müxtəlif informasiya strukturlarına. Onda siz Almaniyanın əleyhinə həmin o fondun vəsaiti isə bunu Almaniyanın əleyhinə yaza bilərsiniz. Almaniya siyasi sütunun əleyhinə yaza bilərsiniz. Yəni orada situasiya biraz başqadır. Bayaqçı siz dediyinizə qayıdıram ki, o beynəlxalq təşkilatlardan, müxtəlif donorlardan alınmış qrantlar, o qrantlar konkret layihələr üzrə, mövzular da bəllidir, konkret layihələr üzrə iş alınır və ona da işlənir və o deyək ki, təşkilatların, o donorların heç birinin hər hansı tələbi olmur ki, sən bundan yaza bilərsən, bundan yazmaya bilərsən. Yəni elə bir şey yoxdur. Amma konkret Kibdefi'dən alınan vəsaitlərlə bağlı problem ondadır ki, yenə deyirəm ki, bu birbaşa ifadə azadlığına məhdudlaşdırılmasıdır. Təşəkkür edirəm. Aşam necə məhdudlaşdıra bilər ki? Bu kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu xahiş edirəm. Aşam hanım, biz mövzudan qırağa çıxmamaq üzrə istəyirəm. 19 növbəti sualı verirəm. Növbəti sualı vermək istəyirəm. İstiqamət üzrə layihə elan, müsabiqə elan eləyir. Və burada gəlir bir qəzet, tutaq ki, 5 qəzet bir layihə, məsələn, bir istiqamət üzrə 5-6 layihə yəni daxil olub. O layihələrin içərisində birini, ikisini, üçünü seçirlər. İndi burada necə oldu? Yəni bu layihənin bu seçimində özünü ifadə azadlığı məhdudlaşdırıldı. Yox, layihənin seçimində məhdudlaşdırılmır. Siz dövlətdən yardım aldığınıza görə, hakimiyyətdən yardım aldığınıza görə hakimiyyətin əleyhinə necə yaza bilirsiniz? Dövlətdən deyək. Üzr istəyirəm, biz özün ifadə azadlığından danışırıq. Biz əvvəlcə də sosial şəbəkələr və mətbuatda yazılarla bağlı hakimiyyətin təzyiqlərindən söz açdıq. Yaxın keçmişdə, təqribən bir həftə bundan öncə gənc fəal Qiyas İbrahimli bir sözə görə 10 il həbs cəzası aldı. Bunu necə dəyərləndirirsiniz? Bu özünü ifadə azadlığına qarşı atılan bir addımdır, yoxsa konkret cinayəti görə cəzayı? Şübhəsiz konkret hansı cinayətlə orada söhbət gedir ki, hansı heykəlin üzərinə yazı yazmışdı və ona görə Qiyas İbrahimov həbs olunub. Ancaq ona qarşı irəli sürülən ittiham tamamilə başqadır, evindən güya narkotik tapılıb. Yəni absurd bir şeydir. Qiyasın həbsi birbaşa ifadə azadlığına bağlı həbsdir. Mən sizə hesab edirəm və Azərbaycan elə bir ölkədir və elə bir cəmiyyətdir ki, bu həmişə öz keçmişinə və tarixi şəxsiyyətlərinə, böyük şəxsiyyətlərinə hörmətlə yanaşan bir cəmiyyətdir. Azərbaycanda bu ənənələr həmişə uzun illər boyu formalaşır. Nə bunu Rövşən bəy, nə mənim zamanımda bu yox. Bizim babalarımız, ulu babalarımız, ondan da əvvəlki nəsillər bunu formalaşdırıb. İstənilən heç bir tarixi şəxsiyyətə, heç bir heykələ, yəni bu heykəl qoyulubsa belə, deməli, bunun Azərbaycan tarixində müəyyən dərəcədə rolu var və Azərbaycan taliyində bu və ya digər dərəcədə müsbət təsiri var və ona heykəl qoyulubsa, istənilən bir kəs o heykələ nə qaralamağa, yəni o mənəvi və baxımından, hələ mən hüquqi baxımından demirəm, mənəvi baxımından bu doğru deyil və yəni bunu mən qəbul eləmirəm, bir mənalı qəbul eləmirəm. Aydındır, amma deməli, Rəsulzadənin başına çuval keçirmək olar, amma Heydər Əliyevin heykəlinə nəsə söz yazmaq olmaz. Yəni, milli mənəvi dəyərlərdən söhbət gedirsə, o da milli mənəvi dəyərlərdən özə çox böyük. Hər hansı bir heykələ qarşı? Yox, bilirsiniz, Məhməd Əmir Rəsulzadənin də, Məhməd Əmir Rəsulzadənin də, Əbülfəz Elçi bəyin də, Heydər Əliyevin də bu xalqın tarixində və taliyində Azərbaycanın dövlət quruculuğu prosesində bir mənalı fəaliyyəti var və bu fəaliyyətin üzərindən bir kimsə yəni xətt çəkə bilməz və onların heykəli də çox hörmətə layiq olmalıdır və hesab edirəm ki, o heykəllərə qarşı hər hansı bir qeyri-kənar, bir əxlaqdan kənar hansısa bir cürə davranış mən hesab edirəm hüquqi məsuliyyət doğurmalı və doğuracaqdır da. Amma hüquqi məsuliyyət doğurmadı axı heykəllər üstündə yazılan yazı. Siz onu bildinizmi yəni ki, həmən dönəmdə yəni bu kütləvi informasiya vasitələrində ümumiyyətlə Azərbaycanın vicdanlı insanların o müəyyən mənada belə deyək ki, o ictimai rəydə
ki bu məsələni gətirdilər gündəmə. Ondan sonra həmin o kimlərsə bu məsələ ilə deyək ki məşğul olmuşdusa, həmin insanların o əməli, o fəaliyyəti belə deyək ki mənfi qiymətləndirdi və Məmməd Əmir Rəsulzadə yəni belə deyək öz halal haqqını belə deyək ki o geri ala bildi. Mən yəni bir mənalı onu qəbul eləməliyik və biz qələm insanıyıq və bu qələm insanı bilir ki Azərbaycan hansı tarixi proseslərdən yollardan gəlib keçib və bunun üçün heç bir tarixi şəxsiyyətə və özü də ki Heydər Əliyev kimi böyük bir tarixi şəxsiyyətə Azərbaycanın 94-cü ildə 93-cü ildən sonra o hansı ki o vəziyyəti biz gördük təbii ki Azərbaycanı istəməyən qüvvələr Azərbaycanın parçalanmağına yönələn qüvvələri dəf eləyə bildi. Azərbaycanda normal ordu formalaşdıra bildi. Azərbaycanda müəyyən dövlət institutları, hansı ki o dövlət institutlarının işi iflic idi, onu formalaşdırdı. Və belə deyək, Azərbaycanın bu və ya digər dərəcədə beynəlxalq aləmə çıxartdı. Biz bunun siyasi fəaliyyətinin üzərində necə xətt çəkə bilərik? Kimsə qəbul eləyə bilər, kimsə eləyə bilməz. Ancaq hörmətə layiq. Mən deyirəm ki, təbii heç kimin üstündən yəni kimsənin haqqı yoxdur kimsənin üstündən xətt çəkməyə. Çünki tarix var. Tarix onu hər şeyi yerbəyer eləyir. Tarix yerinə qoyur. İstər bizdən qabaqçıların, istər dövründə yaşadıqlarımızın xidmətlərini tarix müəyyənləşdirir. Bizim ona qarışacağımız yoxdur. Sadəcə yanaşmadan söhbət gedir ki, Akif bəy, burada yanaşma düzgün olmadı. Əgər qiyasın əməli uzaqbaşı bir xuliqanlıq kimi qiymətləndirilə bilərdi. Amma bunun evinə narkotik qoyub, onu 10 il həbsi atmaq tamamilə absurd bir ittihamdır. Mən onu demək istəyirəm. Siz bu fikirdən nə qədər rahatsız? Yəni, əgər həqiqətən biz bir mənalı olaraq hər hansı bir heykələ qarşı və yaxud hər hansı bir... Mən sizə deyirəm, o kimdirsə o qiyas, o gənc, mən onun bir jurnalist kimi görməmişəm. Ola bilər, ictimai fəaldır. Yoxdur, o jurnalist deyilsə, belə deyək, peşəkarlıq, hansısa bir peşəkar bir saytda, bir qəzətdə... Tələbə deyil, 22 yaşı var. İşləmirsə... Mən onu, yəni, belə deyək də, bir jurnalist kimi, onun hansı həbsi... Jurnalist olmayan... Jurnalist deyil axı. Jurnalist olmayanları həbs eləmək olarmı elə bir şeylə? Xeyr, mən heç bir kəsin qanunsuz və hansısa bir qanundan kənar həbsini istəmərəm. Təbii ki, bu da Azərbaycan gənci olsun. Sadəcə bunun əməlində Rövşən bəyin özü də dedi ki, xuliqanlıq var. Amma narkotik maddəsində... Mən bilmirəm, indi o narkotik maddəsinə görə narkotik tapılıb, tapılmıb, mən onu deyə bilmərəm. Hər halda mən hesab edirəm ki, dediyim o fikrin də üstündə dururam ki, bizim keçib gəldiyimiz böyük yol var. Ən azından biz bu yola hörmət eləməliyik. Rəşən bəy, biz Azərbaycan məhkəməsində həm də ilkə şahidli elədik. Çünki bu vaxta qədər cəza qaydaları prokuror tələb edir və hətta məhkəmə prokuror tələb elədiyindən bir neçə il aşağı cəza verir. Amma burada biz tam fərqin gördük. Bunu necə izah edəyərsiniz? Bunu hüquqşünaslar izah edəyiblər. Çünki mənim sahəm deyil, əslində hüquq qayıt sahədir. Əslində bunu siyasətçilər buna dəvət eləməli idi, müəllim. Siyasətçilər buna qiymət biz onun əlində imkanlar var, Facebook imkanlar, sosial şəbəkə imkanlar var, saytlar var, filan var. Burada hakimiyyəti qəbul eləyən, eləməyən qüvvələr var və o qüvvələrin insanlar var, yaradıcı insanlar. Bunlar çox sərbəst şəkildə öz fikirlərini ifadə edirlər. Ancaq bu ifadə etik ölçülərə uyğun gəlməlidir. Biz bunu müzakirə eləyə bilərik. İndi bu bir kimsə bir xuliqanlıq edibsə, biz bunu iki jurnalist, iki baş redaktor niyə müzakirə eləməlidir ki? Onda... Yox, söhbət o ifadə azarlığına gətirir. Onu qiyasın o verilən prokurorun istədiyi və hakimin oxuduğu, yəni Azərbaycan məhkəmə sistemində görünməmiş bir şeydir və hüquqşünaslar bunu qiymətləndirdilər ki, belə absurd qərar olmamışdı. Yəni qanunlar da ona yol vermir ki, prokurorun istədiyindən artıq cəza versin hakim. Bu fikirə sizin fikriniz varsa, yoxsa bilirsiniz, yenə deyirəm ki, bu media mühitinlə bağlı olan bir məsələ olsaydı, mən buna bir mənalı münasibət bildirərdim. O mənim həmkarım Rövşən Hacıbəylidir. Mən Rövşən müəllimlə bağlı hansısa bir məsələ olsa, mən ona münasibət bildirərəm. Sadəcə indi bir gənc gedib xulqanlıq edib və o xulqanlığına görə də həbs alıbsa, mən buna nə münasibət bildirəsəyəm? Yenə deyirəm ki, bu jurnalist deyil. Jurnalist olsaydı, tamam başqa cürə münasibət bəsləmək olardı.
Yəni Akif müəllim hesab edir ki, ancaq Azərbaycanda jurnalistlər və qələm sahibləri özünü ifadə edə bilərlər. Xeyr, hər kəsin özünü ifadə edə bilər. Hər kəsin özünə ifadə azadlığı var. Ancaq bir məsələ də var ki, yəni ifadə azadlığından danışırıqsa, Azərbaycanda ifadə azadlığı neçə illərdir, uzun illərdir pozula-pozula gəlir. İstər Elmar Hüseynov, istər Rafiq Tağı, istər Əvəz Zeynallı, istər Qənimət Zahid, istər Mirzə Sakit. Saymaqla qurtarmaq olmaz ki, yəni bu günləri həbsdə olan yenə istər blogerlər, istər sayt rəhbərləri var ki, bu günlər həbsdədir və məhz ifadə azadlığına görə onlar həbsdədir. Siz hesab edirsiniz ki, bu bir hadisə, cinayət hadisəsi idi və ona görə də cəzasını çəkdi. Mən xahiş edirəm, bu mövzunu gətirin, ümumi Azərbaycan mətbuatını yəni o qədər kifayət qədər problemlər var. Bu mövzu sadəcə ətrafında bu media və zamanda verilişinizin adı elədir. Sizin tribuna. Sizin tribuna. Bu tribunada daha ciddi deyək ki, jurnalist qanun, bax indi Azadlıq qəzetdir, siz maliyyə imkansızlığına görə bağlanıb. Bunu müzakirə eləmək əvəzinə. Gəlib hansısa bir gənc xuliqanlıq edibsə, bunun nəyini mən müzakirə edeyim də. Akif müəllim, biz bunu misal kimi gətirdik ki, çünki son dövrdə özünü ifadə azadlığının son günlərin ən aktual mövzusu ən aktual mövzusudur. Mən də hesab edirəm ki, mümkün olan onda gərək Səyyavuş Novruzovu, Sərdar Cəlalovunu dəvət eləyərdiniz. Ya başqa bir müxalifə, Pənah Hüseyni dəvət eləyərdiniz. Zahid Oruçlan. Yaxşı bunlar dialoq aparardı bu məsələlərin ətrafında. Biz iki qəzet redaktoru bu qədər dərd, bu qədər problem, mətbuatın bizim müzakirə eləyə biləcəyimiz və fikir bölüşdürə biləcəyimiz o qədər məsələlər var ki. Mövzu əslində özünü ifadə olduğuna görə biz bunu misal gətirdik. Sanki elə bildim ki, yəni sizin mövzunuz həm də bununla bağlı olacaq ki, bu son dönəmdə kütləvi informasiya vasitələri haqqında qanma, dəyişikliklər oldu. Bu dəyişikliklər dini ekstremizmə qarşı bir mübarizə tədbirləri çərçivəsində edilən bir dəyişiklik idi. Sosial şəbəkələrdə müxtəlif cürə bunlar yozum verilir, müxtəlif cürə şərhləri biz baxırıq, qəzetlərdə bu barədə yazılır. Mən elə bildim ki, yəni siz bu kütləvi informasiya vasitələri haqqında qanuna olan dəyişiklikləri siz müzakirə eləyəsiniz. Mətbuatın, çap mətbuatının çətinliklərini, hansı ki o çətinlikləri yaşayır. Onu müzakirə edəsiniz. Gəlin, gənc manifestini bizə danışmaq. Dindir, ateistdir, nə bilim, dindardır, daha doğrusu ateistdir, kimdir, dəxli yoxdur. Əsas burada yəni, söhbət ifadə azadlığından gedir ki, bizim əsas mövzumuz da məncə odur da, ifadə azadlığı. İfadə azadlığı və media. Təbii. Yəni, bu günləri bir xeyli dindar var həbsdə. Məhz ifadə azadlığına görə onlar həbsdədirlər. Onlar ya hər hansı cinayət törətməyiblər. Baxmayaraq ki, qiyas məsələsində olduğu kimi onlar da müxtəlif terrorizmdə hətta ittiham edirlər, müxtəlif qruplaşmalar yaratmaqda, ölkənin güya quruluşunu dəyişməkdə ittiham edirlər. Siz onların çıxışında, həmən o dediyiniz o dindar kəsimin çıxışlarında, Azərbaycanın o dünyəvi dövlət quruluşunu dəyişdirməsində cəhdlər görmürsünüz. O elementlər yoxdur. Hicab aksiyası nə idi? Hicab aksiyası hicab aksiyası hələ olmasın. Yox, hicab aksiyası bilirsiniz, hər bir dövlətin özünün bilirsiniz bu dövlətin nədir? Dövlətin müəyyən sərhədləri var, müəyyən ideologiyası var. Bizim ideologiyamızda təbii ki, İslamçılıq var. İslam ümmətinə uyğun belə deyək ki, hər kəs inançlı kəsim ola bilər. Ancaq bu dövlətin ideoloji sistemini dəyişmək, onun dünyəvi sistemindən ayırmaq, bir hansısa bir belə deyək bizə qonşu olan o dövlətlərin təsirində burada belə deyək ki, bir İslamı qayda qanunlarına əsaslanan bir dövlət sistemini yaratmaq cəhdi. Bütün bunların hamısı Azərbaycan dövlətinin dünyəvi quruluşuna qarşı deyilmi? Dünyəvi quruluşuna qarşı. Siz hesab edirsiniz ki, hicab dünyəvi quruluşa qarşıdır. Mən hesab eləmirəm. Hicab aksiyası sadəcə onun bir elementidir. Sadəcə bir bəsit formada bir elementidir. Hicab aksiyası mənim sizcə ifadə azadlığının pozulması deyildimi o aksiya? Təbii ifadə azadlığının pozulması. Çünki qanundan hicaba heç bir qadağa yoxdur. Bu günləri həbsdə yatan Akif bəy dedi o dindarların çıxışı, həbsdə yatan Hacı Talinin bir sözü var, deyir ki, mən zalıma qarşı mübarizə aparan ateisti zalımın yanında duran dindardan üstün tuturam.
Həmin o dindar adı ilə əfsdə yatanlardan biridir. Çox təəssüf ki, bu gün Azərbaycanda bu cür. Yəni onlar da heç vaxt dövlət quruluşunu dəyişməklə bağlı Akif bəy heç vaxt fikir bildirməyiblər. 90-cı illərdən tanıyıram Milli Azadlıq Hərəkatından. Çox təəssüf edirəm bizim, yəni bu əks fikirli təbii ki, jurnalistikanın mahiyyətində əks fikirli olmalıdır. Yəni bu onda jurnalistik olmaz. Təbii. Tənqidi ruh olmalıdır. Bu hamısı çox normaldır. Normaldır, qəbul etmək lazımdır. Ancaq mən çox təəssüf edirəm ki, müəyyən bir kəsim o jurnalistikada bu böyük bir yolu keçib gəlib Azərbaycan müstəqilliyinin əldə olunmağında onun informasiya təminatlarını yaradan insanlar çox təəssüf edirəm ki, bu həmən bu yoldan belə deyək də müəyyən mənada sapınıb o müəyyən o dini ekstremist qüvvələr var, radikallar var. Azərbaycanda həqiqi də sözün həqiqi mənasında özünü belə deyək ki, İslamı sadəcə bir belə deyək ki, bir necə deyim bunu təsdiq ki, bir vasitə kimi istifadə edir. Və bunlara çox böyük yer verirlər və onlara böyük imkanlar yaradırlar. Öz aksiyalarını onları dəvət edirlər və aksiyaların böyük əksəriyyətini həmin qüvvələr təşkil edir. Mən çox təəssüf edirəm buna. Yox, mən tamamilə razı deyiləm. Çünki konkret söhbət müxalifətin aksiyasından gedirsə, mən baxmayaraq ki, mən müxalifət nümayəndəsi deyiləm. Eyni zamanda heç bir partiyanın özü deyiləm. Çox vaxt amma Xalq Cəbhəsinin üzvü kimi başa düşürlər, amma qətiyyə. Mən Xalq Cəbhəsi, Akif bəy dediyi kimi hərəkət vaxtı Xalq Cəbhəsinin üzvü olmuşam, partiyanın üzvü olmamışam. Çünki mən müstəqil jurnalist kimi fəaliyyət göstərirəm. Yəni, o konkret aksiyadan söhbət gedirsə, o bu sentyabrda keçirilən aksiyalardan orada kimisə dəvət eləməmişdilər ki, orada mənə elə gəlir ki, o düzdür, çox söz söhbətə səbəb oldu, güya dindarlar keçirdiyini, orada ola bilsin. Çünki o aksiya o vaxta düşmüşdü ki, bir xeyli dindar tamamilə qanunsuz şəkildə həbs olunmuşdu. Dindar bu ölkənin vətəndaşı deyil. Əlbəttə vətəndaşıdır. Dindar hər hansı bir sosial problemlə özdəşən və çıxıb sözü deyil. Əlbəttə deməlidir. Ona qadağa qoya bilər ki, mən dindar adı verir və hər hansı bir xarici ölkə yol verilməz. O ola bilər ki, Akif bəy, ola bilər ki, hansısa dindar, hansısa xarici dövlətlə yardım alınır, onu qarışdırmayaq bunlarla. Yox, xarici ölkədən hər hansısa bir dindar almıyor. Xarici ölkədə əlaqələrinə görə böyük yüzlərlə, yəni Avropa ölkələrinə əlaqələrinə yüzlərlə məhbus var Azərbaycan dindarlarında. Yəni bunu təkcə dindarlara aid eləmək. Yox, yox, qətiyyən aid eləmək olmaz. Siz bu sualı necə də cavablandırarsınız? Əgər mən böyük hər hansı bir dindar Azərbaycan vətəndaşıdırsa, o hər hansı bir etiraz edəndə ona dindar damğası vurulub, ağır ittihamlarla həbs olunmalıdır mı? Xeyr, mən hesab eləmirəm və siz də onu bir mənalı biz qəbul edəməliyik ki, bugün Azərbaycana dövlət, Azərbaycanın dünyəvi dövlət quruluşunu dəyişdirməyə edilən o cəhdlərin arxasında müəyyən bu İslam amilindən istifadə edən təsirlər var. Biz bunu görürük və böyük Azərbaycan üçün, Azərbaycan müstəqilliyi üçün, dövlət üçün müəyyən təhlükələr var deyə deyirik. Təbii, hər bir kəsin, bir inanclı insanın sərbəst fikir demək imkanları olmalıdır. Onlar sərbəst şəkildə öz dini rituallarını icra eləməlidir. Və bunun üçün heç bir qadağa və məhdudiyyət yoxdur. Sadəcə, dövlətə qarşı hansısa açıq çıxış edirsə, qruplar yaradılırsa, bu qruplar haradasa kənar qüvvələr tərəfindən maliyyələşdirilirsə, silahlandırılırsa və biz buna qarşı çıxış eləməliyik və buna, yəni, ən azından Azərbaycanın gələcəyə şübhəsiz kim deyir ki, dövlət quruluşunu dəyişməyə çalışanlara qarşı mübarizə? Mən bir sual vermək istəyirəm. Bugün səhər sosial şəbəkələrdə çox diqqətli, yəni bir şəkil mənim diqqətimi çəkdi. Mərhum prezident Heydər Əliyev hicablı xanımların əhatəsində bir şəkil paylaşılmışdı və həm də mən bir araşdırma apardım, gördüm ki, Heydər Əliyev Təzəpir və Bibi Heybət məscidlərində Aşura günü çox geniş əhatəli çıxışlar eləyib və bizim yolumuz hətta İmam Hüseyn yoludur
belə bir tez istər, yəni mesaj verib cəmiyyətə. Amma bu günləri İlham Əliyev hakimiyyəti hicab məhbusları adında, hakimiyyəti dövründə hicab məhbusları adında bir dəstə var. Yəni sizcə biz müasirləşirik, bizim dövlət quruculuğumuz, əgər Heydər Əliyev dövlət quruculuğudursa, indi hicaba qarşı bu cür baskılar nədən yaranır? Dövlətin özünün, yenə deyirəm ki, özünün siyasətidir. Sanki burada biz ziddiyyət yaranır. Dövlətin özünün təhlükəsizliyini təmin eləmək üçün hesab edirsiniz ki, artıq siyasət dəyişib də. Mən hesab eləmirəm və hesab eləmirəm. Yəni Heydər Əliyev siyasəti artıq dəyişir, yoxsa siyasəti ilə İlham Əliyev davam elətdirir. Bu dövlətdə İslamın yeri necədirsə, biz bunu yəni belə deyək ki, həm ziyalı olaraq, həm qələm insanı olaraq biz bunu müzakirə eləyə bilərik. Və müzakirələr də gedir bu və digər dərəcədə. Heç bir dini inancılı insana qarşı da, heç bir hicablı bir hicaba qarşı da yenə dediyim ki, açıq aydın hansısa bir baskı yoxdur. Sadəcə bunlar belə deyək ki, hansısa bir məktəblərdə, orta məktəb, bu 5 yaşında uşaq nə bilir bu hicab nə, 3 yaşında uşaq. Mən yəni bu Bakı kəndində 3 yaşında uşağa hicab salınmır təbii. Salınır. Yəni bu 3 yaşında uşağın da başını örtüb sosial şəbəkələrdə yəni bunu reklam edirlər. Bu hər hansı bir qanunla 5 yaşında ziddimi bu hərəkət? Uşağa zənciri verib özünü döydürmək yaxşı alamır. Yox, bu qanunla ziddimi? Onu sosial şəbəkələrdə nə ayrı-ayrı saytlarda yerləşdirmək bu şeydə uyğun var. Yox, bu qanuna ziddimi? Ziddiyyət təşkil edirsə, kimsə aparıb 3 yaşında uşağa araq istirir və onun şəklini paylaşdırır. Kimsə heç kəs 3 yaşında uşağa araq. Yox, bu barədə sosial şəbəkələrdə var kifayət qədər. Görəsən mənim sizə bu sualı ünvanlayıram. Nə baş verir? Azərbaycanda Heydər Əliyev siyasətinə bir dönüşlük varmı? Yox, mən hesab bilirəm ki, elə o siyasət uğurla davam elətdirilir. O mənada ki, məsələn, o siz dediyiniz kimi elə zamanın tələbləri var da. Əgər o vaxt Heydər Əliyev məscidlərə gedirdisə, İmam Hüseyin yolun davam elətdirməkdən danışırdısa, deməli orada başqa maraqlar var idi. Yəni dini kəsimi ələ almaq, o tərəfdar. Yəni aparılan siyasətə uyğun olub o addımlar. Yəni bu gün də mənə gəlir ki, həmin siyasət davam elətdirilir. Yer gələndə deyək ki, məscidlər də açılır, məscidlərə də gedilir, məscidlərin təmirinə pul ayrılır. Bunlar olur. Amma bunun o ifadə azadlığına deyək ki, heç bir bağlılığı yoxdur. Yəni o ifadə azadlığı sahəsindəki problemlər qalmaqda davam eləyir və nə qədər ki belə görünür ki, bunlar hakimiyyət qalır, elə ola davam da eləyəcək. Rövşən bəy, baxın ki, bu Facebook istifadəçiləri, siz bu səhifələriniz var, bu səhifələrdə hətta 10 minlərlə dostluğu olanlar var, müxtəlif paylaşımlar var, mən də izləyirəm. Yəni bir jurnalist, bir qələm insanı kimi ki, yəni bu nə baş verir bu, nəyin müzakirəsini aparırlar belə. Yəni burada siz hansı bax baskıdan danışırsınız ki, yəni orada açıq şəkildə mən sizə deyim ki, hətta məsələn orada elə etik prinsiplə pozulur ki, hətta söhüş səviyyəsində gəlir, tutaq ki, bir düşərgədə müəyyən bir deyək ki, fikrini sərbəst şəkildə ifadə eləməyə cəhd edir, o biri onun söhüşünün qarşılığı və xəyanətdə ittiham eləyir, hətta valideynlərini belə deyək ki, aydındır, dünyasını dəyişənləri. Mən də elə etik normaların pozulmasını mələ eləyir. Yox, bu yəni bəs sadəcə, indi bax burada, özün ifadə azadlığında, bax, deyirsiniz, hər bir kəsim, məsələn, elə insanlar var, 3000, 5000 dostluğunda insanlar var. Eləsi var ki, başqa vasitələrdən istifadə eləyir, öz fikrini yayır. Yəni, bunun üçün Azərbaycanda nə eləmək lazımdır? Azərbaycanda məgər şeydə internetə müdaxilələr oldu, yəni belə deyək ki, müəyyən filtrlər qoyuldu. Nə eləndir? Məsələn, Azərbaycanda bax, özünü ifadə azadlığı deyirsiniz. Miting deyirsiniz, 3 tərəfə miting keçirdiniz. Gəldi, sosial şəbəkələrdə paylaşımlarınızı eləyirsiniz. Bax, bundan artıq nə olmalıdır? Akif bəy, internetdə qadağadan söhbət gedmir. İnternetdə tam ciddi şəkildə... Yox, qadağa qoya bilər, Azərbaycan dövlət istəməsə, yox. Aydındır, ciddi şəkildə... Özbəkistan eləyər, Qazaxistan eləyər... Yəni, təcrübələr də var. Ciddi şəkildə, ciddi şəkildə nəzarətdən söhbət gedir ki, bu günləri Azərbaycanda müəyyən müddətdə məhdudiyyətlər qoyuldu. İnternet nəzarət altındadır və hər bir status demək olar ki, yəni o ictimai fəallıq ilə seçilən adamların hər birinin statusu izlənilir və deyək ki, hansısa bazıya toplanılır və bayaq... Siz nədən bilirsiniz? Yazının əvvəlində dediyim kimi
yüzlərlə fakt çəkmək olar Akif bəy adamları, hətta yüzdən də çoxdur. Yüzlərlə deyirəm fakt çəkmək olar ki, adamlar məhz internet statusuna görə ya sutkalıq həbs alıb, ya profilaktik söhbət aparılıb onundan. Yəni bu geniş yayılıb. Onda belə çıxır ki, siz sosial şəbəkələri izləmirsiniz. Elə mən sosial şəbəkələrdə bunlar hər gün qeyd olunur ki, filan kəslər adı ilə, familiyası ilə, hansı rayon, Sabunçu rayonu deyək ki, bizim bu hörmətli rayonu, Səbari rayonuna çağırılıb. Hörmətli Hadisə xanım vaxtı ilə bu mətbuat ərəfəsində, mətbuat günü ərəfəsində kifayət qədər tənqidi yazılanını yazdı, fikir paylaşıldı, ona dəstək olanlar da oldu və dəstək olundu. Yəni bu öz fikrini ifadə etmə imkanları var. Amma mən bildiyimə görə Ağansan xanım amma yazılarına görə işdən çıxarılıb. Mən çox təəssüf edirəm, gərək çıxartmazdılar. O gün hər halda ifadə azadlığı pozulublardır. Bax elə Akif bəy öz dediyin öz təkzib elədir. Mən təkzib elədim. Yox, Akif bəy, Ağansa xanım işlədiyi dövrdə o Azərbaycan televiziyasında işlədiyi dövrdə bir kəlmədə tənqidi yazmırdı yaxud tənqid səsləndirmirdi. Tənqid səsləndirən kim işdən çıxartdılar? Tənqid bilirsiniz. Yenə deyirəm. Yəni birbaşa ifadə azadlığının pozulmasıdır bu. Yəni sən əgər sözünü deyirsənsə, bax biz söz hörmətinə əvvəlinə qayıdırıq. Ola dediyimiz o dövlətdən alınan qrantlar məsələsi. Məsələn, qrant alırsan, sən dövlət tənqid edə bilməzsən. Onun siyasətini tənqid edə bilməzsən. Belə deyək də, çağırıblar. Yəni bir Təşəkkür edirəm Akif bəy, təşəkkür edirəm Rövşən bəy, hər sizə çox sağ olun, gəlin müzakirəyə qoşuldunuz və hörmətli izləyicilər, vaxtımız sona çatır. Biz bu günləri Azərbaycanda ifadə azadlığı və media mövzusu müzakirə elədik. Qonaqlarımız isə məndən sağda əyləşən hörmətli Akif Aşırlı, Şərq qəzətinin baş redaktoru və məndən solda əyləşən Rövşən Hacıyev, Azadlıq qəzətinin redaktoru, hüquq müdafiəçisi. Hər sizə təşəkkür edirəm, çox sağ olun.